müəssisəmiz özünün sosial məsuliyyətini dərk edərək mütəmadi olaraq təhsilin inkişafı ilə bağlı müxtəlif təhsil müəssisələrinə maddi yardımlar ayırır. Həmin məbləğlər müəssisənin gəlirdən çıxılan xərcidirmi? Vergi Məcəlləsinin 1 yanvar 2019-cu il tarixdən qüvvəyə minmiş müddəalarına əsasən paylarının 51 və ya daha artıq faizi birbaşa və dolayısıyla dövlətə məxsus olan hüquqi şəxslər və dövlətin adından yaradılan publik hüquqi şəxslər istisna olmaqla vergi ödəyicisinin hesabat ilinin mənfəətinin 10%-dən çox olmayan hissəsinin müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən edilən meyarlara cavab verən elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahəsində fəaliyyət göstərən müəssisə, idarə və təşkilatlara köçürülən hissəsi 2019-cu il 1 yanvar tarixindən 10 il müddətinə mənfəət vergisindən azaddır. Bu maddənin müddəaları yalnız nağdsız qaydada ödənilən xərclərə münasibətdə tətbiq edilir. Misal, AMMC təhsilin inkişafı məqsədi ilə təhsil müəssisəsinin bank hesabına 5000 manat vəsaiti nağdsız qaydada köçürür. Hesabat ilinin yekunlarına görə AMMC 40000 manat vergiyə cəlb olunan mənfəət əldə etmişdi. AMMC-nin təhsil müəssisəsinə köçürdüyü 5000 manatlıq vəsaitin 4000 manatı onun vergiyə cəlb olunan mənfəətindən çıxılır. 40000 manat çıxılsın 4000 bərabərdir 36000.